Ve Bir bir haberle sunacak. Azerbaycanlı modelyer var idi. Takdim Azerbaycan eləmişdik əsilli. biz de. Şervin Necapur Norveçdə yaşayır və xüsusilə də öz moda nümayişi zamanı Azərbaycan həqiqətlərini göstərməsi ilə, təqdim etməsi ilə diqqət mərkəzinə düşmüşdü və çox da əla qarşılanmışdı. Var olsun demişdik. O gəldi Bakıya, Azərbaycana və elə bizim də qonağımız oldu, bizə də danışdı. Baxın. Azərbaycan əsilli Norveç dizayneri Şervin Necəfpur və gənc model Şakir Əhmədzadə paytaxtımızın qonağı olub. Hər kolleksiyasında milli dəyərləri qoruyan subliminal mesajlarla yadda qalan Şervin xanım bu günlərdə Türkiyənin Antalya şəhərində Mən evimə, Qarabağa getmək istəyirəm şüarı altında növbəti kolleksiyasını təqdim edib. Xəyal ötəsi idi. Həqiqətən mən bu qədər gözəl bir şey gözləmirdim. Çox dəstək gəlir, təşəkkür məktubları gəlir, mesajlar gəlir ki, o mesajı, sosial mesajı göndərə bildim. Modellər podiuma çıxdıqca ekranda Azərbaycan rayon adları, eləcə də Mən Bakının ulduzuyam, Urmiya gölünü qoru, Mən Təbrizin ulduzuyam kimi şüarlarla yanaşı, Xocalıya ədalət sloganı da yer alıb. Nümayişin əsas modeli kimi podiuma Mr. Azərbaycan və Best Model müsabiqəsinin qalibi Şakir Əhmədzadə çıxıb. Açığı deyim ki, mənim çıxışımda arxada I'm a star in Qarabağ yazılmışdı. Bu planlanmış bir şey deyildi. Qarabağ yazısını gördüm və podiumda daha möhkəm addımlarla irəlilədim. Yəni bu mənim özümdə daha çox xoşbəxtlik, əmin-amanlıq yaratdı və daha rahat oldum podiumda. Şervin xanımın Antalya'daki moda nümayişi əsasında çəkilən şəkilləri Instagram səhifəsində paylaşması erməniləri qıcıqlandırıb. Onlar dizaynerin səhifəsinə şikayət eləyərək bloklanmasına çalışıblar. Dizayner bu cür tədbirlərlə həqiqətlərimizi daha geniş auditoriyaya çatdırmağa çalışdığını bildirir. Orada bilirdim ki, çox sayılı bizim fərqli qonaqlarımız olacaq, siyasi qonaqlarımız olacaq, ünlülər filan. Onlara bir mesaj göndərmək istədim ki, yox, Qarabağ Azərbaycanındır, bizimdir, bizim olacaq. Müsahibimiz gələcək işlərində də bu ənənəni davam etdirəcəyini deyir. Onun növbəti kolleksiyalarında da vətənin, Azərbaycanın ruhunu hiss edə biləcəyik. Hər iş görəndə, yəni təkin modanla deyil, bütün işlərimdə çalışıram ki, nə isə vətənimə, vətən borcumu ödəyim. Bu burada dayanmayacaq, biz bunu davam etdirəcəyiz. Eyni sosial mesajları təkrar və təkrar işğal altında olan topraqlarımız azad olunana kimi davam etdirəcəyim.